Qapıları heç yerə açılmayan, divara dirənən pilləkənləri olan, labirint kimi dolaşan dəhlizləri və saysız-hesabsız otaqları ilə tanınan bu malikanə həm tarixi, həm də əfsanələri ilə məşhurdur. Bura yalnız bir ev deyil, həm də on illiklərdir insanların ağlını qarışdıran bir tapmacadır. Hekayənin mərkəzində Sarah Winchester dayanır. O məşhur Winchester Repeating Arms Company silah şirkətinin varisi idi. Əri William Winchester vəfat etdikdən sonra Sarah böyük bir sərvətə sahib oldu. Amma bu sərvət ona xoşbəxtlik gətirmədi. Çünki Sarah bir-birinin ardınca faciələrlə üzləşdi. Əvvəlcə körpə qızını itirdi, daha sonra ərini xəstəlikdən itirdi. Bu itkilərdən sonra Sarah dərin bir kədərə qapıldı. Əfsanəyə görə o kömək üçün mediumlara və spirit seanslara üz tutdu. Bu sözləri ona onlardan birinin dediyi iddia olunur. Winchester silahları ilə minlərlə insan öldürülüb. Onların ruhları qəzəblidir. Səni yalnız bir yol xilas edə bilər. Böyük bir ev tikdirməlisən. Tikinti heç vaxt dayanmamalıdır. Əgər dayansa, sən də öləcəksən. 1884-cü ildə Sarah Kaliforniyanın San Jose şəhərində torpaq aldı və burada tikintiyə başladı. Amma bu adi bir ev deyildi. Tikinti 38 il ərzində dayanmadan davam etdi. Hətta gecələr belə işçilər evdə işləyirdi. Nəticədə evin ölçüləri inanılmaz həddə çatdı. 160 otaq, 2000 qapı, 10.000 pəncərə, 47 pilləkən, 47 ocaq, 13 vanna otağı, 6 mətbəx. Amma bütün bunlardan daha maraqlısı, bu otaqların çoxunun heç bir məntiqi yox idi. Bəzi qapılar divara açılırdı. Bəzi pilləkənlər sadəcə tavana dirənirdi. Elə qapılar var idi ki, açanda birbaşa boşluğa, yəni ikinci mərtəbədən aşağıya düşürdü. Bu qəribə və sirli memarlıq evə sirli ev adını qazandırdı. Əfsanəyə görə Sarah bu labirintvari evi ruhları çaşdırmaq üçün tikdirdi. Güya belə olduqda qəzəbli ruhlar onu heç vaxt tapa bilməyəcəkdilər. Digər bir inanca görə Sarah hər gecə evdə xüsusi bir otağa çəkilir, orada ruhlara müraciət edir və tikinti ilə bağlı göstərişlər alırdı. Ona görə də evdə bəzən yeni otaqlar tikilir, bəzən də tamamlanmış hissələr sökülürdü. Bütün bunlar isə evin ətrafında yaranan sirli hekayələri daha da gücləndirirdi. Tarixçilər bu hekayələrə daha soyuq yanaşır. Onların fikrincə Sarah əslində çox yaradıcı, qeyri-adi memarlığa marağı olan bir qadın idi. O sərvətindən istifadə edərək öz təxəyyülündəki layihələri həyata keçirirdi. Digər tərəfdən onun tikintini dayandırmaması, həm də onlarla işçini daimi işlə təmin etmək demək idi. 1906-cı ildə baş verən San Fransisko zəlzələsi evin böyük hissəsini dağıtdı. Amma Sarah tikintini yenə də davam etdirdi. Onun ölümü evdəki işlərində son oldu. Bu gün sirli ev turistlər üçün açıqdır. Ziyarətçilər evdə dolaşaraq qəribə otaqları, heç yerə çıxmayan pilləkənləri və sanki sirli bir enerjiyə sahib dəhlizlərə görə bilirlər. Bəzi ziyarətçilər orada soyuq nəfəs hiss etdiyini, qəribə səslər eşitdiyini və kölgələr gördüyünü iddia edir. Buna görə ev həm də Amerikanın ən çox ruh dolaşan evlərindən biri hesab olunur. Winchester Mystery House-un sirri o qədər məşhur oldu ki, Stephen King də ondan ilham aldı. Onun yazdığı və 2002-ci ildə ekranlaşdırılan Rose Red mini serialı məhz bu evdən təsirlənən yaradılmışdı. Serialdakı Rose Red adlı nəhəng malikanə, bitib tükənməyən tikintisi, labirintvari otaqlar və sirli aurası ilə Winchester evinin bədi versiyası kimi qəbul edilir. King sadəcə hekayəyə daha qorxunc və fövqəltəbii elementlər əlavə edib. Yəni sirli ev təkcə tarixçilər və turistlərin deyil, həm də ədəbiyyat və kino dünyasının diqqətini çəkmişdi. Sirli ev həm tarix, həm mif, həm də insan təxəyyülünün məhsuludur. Sarah Winchester həqiqətən ruhlardan qorunmaq üçünmü bu evi tikdirdi, yoxsa sadəcə kədərini unutmaq və ya yaradıcılıq həvəsini həyata keçirmək üçünmü? Bir şey isə dəqiqdir. Bu ev dünyanın ən qəribə və ən məşhur malikanələrindən biri olaraq tarixə düşüb və hələ də sirrini tam açmayıb. İzlədiyiniz üçün təşəkkürlər. Qismət olsa başqa videolarda görüşərik.